Salam əziz şagirdlər. Bu dərsimiz 9-cu sinif ingilis dili dərsliyindən Unit 7, Lesson 2, How old is your body? Dərs 2. Sizin bədən yaşınız neçədir? What you will learn? Siz nə öyrənəcəksiniz? If our body is the same as our calendar age. Əgər bizim bədən yaşımız, fiziki yaşımız təqvim yaşımızla eyni olarsa What we should do if our body age is older than our calendar age? Əgər bizim fiziki yaşımız bədən yaşı təqvim yaşımızdan qoca olarsa, nə etməliyik? What we should do to look younger than our calendar age? Biz təqvim yaşımızdan daha gənc gör görünmək üçün nə etməliyik? What rapid eye movement is and its importance? Sürətli göz ə, hərəkətləri nədir və onun önəmi? How much sleep we need a day? Gün ərzində nə qədər yuxulanmalıyıq? S stimulate canlandırmaq. K weird dig? Kerar crease qırıqıq. Calculate məqsəd qütmək və ya hesablamaq. Word file Calculate. One. Mean. Aim. Design. Mənasına gelmek, Məqsəd. planlamak. His last words were calculated to fund her. Onun son sözleri onu yaralanmaq məqsədi güdürdü. Yəni incitmək məqsədi güdürdü. To suppose, believe. After accumulate enough data, we calculate that each person spent at least the full minute in a stall suppose fərz etmək believe inanmaq kifayət qədər məlumat toplandıqdan sonra biz hesabladıq ki varsaydıq ki bir dayanacaqda hər bir şəxs ən az 1 dəqiqə vaxt keçirir burada ə, varsaymaq fərz etmək surely so, estimate count determine the amount dəyərləndirmək hesablamaq miqdarını bərləmək. Yəni burada calculate üç fərqli mənada gördük. Contain tərkibində olmaq, içərmək, keep, capture, carry, have or hold someone or something within. Saxlamaq, tutmaq, daşımaq, hər hansı bir şeyin və ya hər hansı bir şəxsin də olması içində olması və tutması, tərkibində olması. Azərbaycan dilində tam olaraq tərkibdə olması mənasına gəlir, içərmək mənasında türk dilində The coffee cans once contained full pound of a coffee. A full pound of 1 kilo deməkdir, mənasına gəlməkdədir. Bir kofe qutusu, bir kofe qutusu bir zamanlar 1 kq kofe var idi. Yəni qutusunda 1 kq kofe var idi. Kofe tərkibində idi, həcmində idi. Stimulate canlandırmaq, raise level of psychological or nervous activity. Fiziki və ya sinir hərəkətliliyinin səviyyəsini artırmaq. Encourage, excite, afford, admit, appreciate təşviq etmək, həyecanlandırmaq, imkan vermək, qəbul etmək və ya dəyərləndirmək, qiymətləndirmək, stimulate, canlandırmaq, təşviq etmək, təkan vermək mənasına gəlməklidir. Tense burada yoğun, gərgin mənasındadır. Tense zaman mənasında da var, burada ancaq gərgin mənasında. Intense gərgin, straint gərgin Narahat, I'm comfortable, narahat troubled, nigaran o da narahat mənasına gəlməkdədir. Irritable, moody, annoyed, nervous. Əsəbi, pis əhval ruhiyyəli, moody, yəni o da əsəbi mənasına gəlməkdədir. Annoyed biraz hirsli, əsəbi mənasındadır. Nervous sinirli, əsəbi mənasına gəlməkdədir. Exercise 1. Write the words in the right column and pronounce them correctly sözləri düzgün sütunlara yazın və onları düzgün səsləndirin, tələffüz edin. Burada sözlərin mənasını sizin üçün yazmışam açıqlamaları olaraq və sonra sütunlara yerləşdirəcək. Crees qırışık deməkdir. Stimulate canlandırmaq, contain tərkibdə olmaq, içəlmək, London London, upper üst, visit görüşmək, cable kabel, cricket kriket calculate hesablamaq, həmçinin məqsəd gütmək, solution həll, phrase tərifləmək, sophisticated qarışıq, təcrübəli də deyə bilərik, sophisticate, maze qarğdalı, amazing heyratamiz, present indiki və ya hədiyyə, flooding daşkın, cell blod qan, pump qabarmaq, tense gərgin, catch tutmaq yaxalamaq, ələ keçirmək mənasında da gedir. Bunların tərcümələrini burada sizə göstərirəm. Yazılı şəkildə də var. Keçirik sütunlara. K kriz yerləşdirilib. K hərfi stimulate, C hərfi olacaq. Contain K hərfinin sütununda olacaq. London 4-cü sütunda olacaq. Upper o da 4-cü sütunda. Visit Z hərfi burada olacaq cable k hərfi cricket həmçinin birinci sütunda olacaq calculate o da birinci sütunda olacaq solution s ikinci sütun praise üçüncü sütunda olacaq sophisticate burada həm s var sophisticate həm k var birinci sütunda olacaq maze z ilə üçüncü sütunda olacaq amazing o da üçüncü sütunda olacaq present O da 3-cü sütunda olacaq. Floating 4-cü sütunda olacaq. Blood o da 4-cü sütunda olacaq. Pump o da 4-cü sütunda olacaq. Tens 2-ci sütunda yerləşdirəcək. Catch 1-ci sütunda yerləşdirəcək. Bu şəkildə sözlərimizi tələffüzləri ilə əlaqədar olaraq qruplara bölə bilərik. Exercise 2: Think and do the quiz looking through the UI box düşünün və faydalı məlumatlar qutusuna nəzər salaraq qısa imtahanı edin, yəni quiz-i edin. Useful information, faydalı məlumat. How old are you? Neçə yaşım var? How old is your body? How old is your body? Bədən yaşınız neçədir? The answer to these two questions isn't always the same. Bu iki sualın cevabı həmişə eyni olmur. Our body age can be much younger or much older than our calendar age, even 20 years different. Bizim beden yaşımız, bazen kalendar yaşım, təqvim yaşımızdan genç veya koca olabilir, hatta 20 yıl farkla. We can now calculate our body age by answering questions about the way we live. Biz yaşam tərzimiz haqqında sualları cavablandıraraq bədən yaşımızı ölçə bilərik indi. If our body age is older than our calendar age, we should try to change our lifestyle. Əgər bizim bədən yaşımız təqvim yaşımızdan qocadırsa, biz həyat tərzimizi dəyişdirməyə cəhd etməliyik. But in anyway, what do your best to do? to be in the open air most of the time and have a very active lifestyle. Ancaq hər halda siz açıq havada vaxt keçirməyi və aktiv həyat tərzində olmaq üçün əlinizdən gələnin ən yaxşısını edin. Give preference to fresh food products, dairy products, fruits and vegetables. Təzə qida ərzaqlarını Günlük qidaları, meyvə və tərəvəzləri, tərəvəzlərə üstünlük verin. Take good care of your health to keep fit. Fit qalaraq öz sağlamlığımızın yaxşı qeydinə qalın. As in the saying, an apple a day keeps the doctor away. Deyildiyi kimi, gündə bir alma və həkimdən uzaq olun. Yəni gündə bir alma yeyərək həkimdən uzaq olun. Təbii qidalara burdakı gida vurğulanır, təbii qidalar, meyvələr, tərəvəzlər. Və keçid edirik quizimizə, qısa imtahnımıza. Burada hər kəs özü üçün cavablandıra bilər bunu və öz yaşını qeyd edə bilər, tapa bilər. One, how much do you walk a day? Gün ərzində nə qədər yürüyürsən? A lot, çoxlu, quite a lot, lazımı qədər çoxlu, not much, çox deyil, very little. Çox az. Second, how much sport and exercise do you do a week? Bir həftə ərzində nə qədər idman və məşqlər edirsən? Burada da həmçinin a lot, çoxlu, quite a lot, lazım gədər çoxlu, a little, biraz, a little burada lazım gədər az, biraz deməkdir. None, heç vaxt. Thirdly, how much fast food do you eat? Fast food qidalarını nə qədər tezliklə yeyirsən? I eat too much. Həftədən çox yeyirəm. I eat a little. Bir az yeyirəm. I don't eat much. Çox yemirəm. I don't eat any. Heç yemirəm. Heç vaxt yemirəm birnə. For how many portion of fruit and vegetables do you eat per day? Gün ərzində neçə porsiyon meyvə və tərəvəz yeyirsən? Only a few. Çox az quite a lot lazım gədər çox a lot çox few az 5 how much water do you drink nə qədər su içirsən a lot çoxlu quite a lot lazım gədər çoxlu a little biraz little az 6 what's your worst diet habit sənin pis qida vərdişin nədir i eat too much fat mən çoxlu yağ yeyirəm I drink too much. Mən çoxlu içirəm. I eat too many sweet things. Mən çoxlu şirin qidalar yeyirəm, şirin şeylər yeyirəm. I eat much junk food. Mən çoxlu fast food yeyirəm. Yəni junk food əvvəlki dərsimizdə də vardı, lazımsız qida kimi tərcümə olunur, ancaq fast foodları da deyə bilərik, yəni. 7. How would you describe your character? Character Sən öz ıı, xarakterini necə açıqlaya bilərsən? I am very positive. Mən çox ıı, pozitivəm. I am not patient. Mən səbirli deyiləm. I am not positive enough. Mən lazımı qədər pozitiv deyiləm. I am quite pessimistic. Mən kifayət qədər pesimistəm. Yəni neqativ düşüncəliyəm. 8. how would you describe your stress level? Sen, stress seviyeni nece açıklayırsan? I am too stressed, men çok stresliyim. I am quite relaxed, Mən lazım qədər rahatam. I am stressed but it is under control, Mən stresliyim heyecanlıyım ancak bunu idare edebilirim. D, I am not relaxed, men rahat değilim. 9. how much time do you spend with your friends? Sən dostlarınla nə qədər zaman keçirirsən? Little, as, quite a lot, lazım gədər çox, a little, a little, biraz, none, heç vaxt. Vaxt keçirməmən yanı mənasındadır. Then, how much time do you have for yourself? Özün üçün nə qədər vaxt ayırırsan? Very little, çox az, quite a lot, lazım gədər çox, not enough. Kifayət qədər deyil, much, çoxlu. Quizimizdə bu şəkildə açıqlamalarını verdik. Exercise 3. Listen and match the paragraphs with the title and repeat the content. Dinləyin və paraqrafları başlıqları ilə uyğunlaşdırın və məzmunu təkrarlayın. Təkrar söyləyin. 1. How much sleep do we need a day? Biz gün ərzində nə qədər yuxulamalıyıq? 2. What happens when we sleep? Biz yuxulayarkən nə baş verir? 3. Why do we sleep? Biz nəyə görə yuxulamalıyıq? Sleep is one of the body's most mysterious experiences. Yuxu bədənimizin ən mistik təcrübələrindən biridir. Scientists don't completely understand the process, but it seems that all living beings need some sleep. Elm adamları bu prosesi tamamilə başa düşmüyüblər, yəni tamamilə açıqlaya bilmirlər, ancaq görünür ki, bütün canlıların biraz yuxuya ehtiyacı var. And some need a lot more than others. Bəzilərinin digərlərindən daha çoxuxuna ehtiyac var, yəni daha çox yuxulamasına ehtiyac var. Sleep is important. Yuxu əhəmiylidir. Rapid eye movement. Sürətli göz hərəkətləri. Əvvəlcə oxuyuruq parçaları, mətn parçalarını sonra başlıqlara uyğunlaşdıracağıq. There are five stages of sleep. Stage 1, 2, 3, 4 and REM. Deməli, 5 yuxu dövri var, yuxu fazası var, 1, 2, 3, 4 və REM. In stage 1 to 4, our body becomes more relaxed. 1-dən 4-ə qədər fazalarda bizim bədənimiz daha rahat olur. Our muscles and heart rate slow down and our brain becomes less active. Bizim əzələlərimiz və ürək döyüntülərimiz yavaşlayır və bizim beyinimiz daha az aktiv olur. Stage 5 is called REM sleep. 5-ci faza REM yuxusu adlanır. Our heart beats faster and our eyes move quickly in different direction. Bizim ürək döyüntülərimiz sürətlənir, ürəyimiz döyüntüsü sürətlənir və gözlərimiz fərqli yönlərdə sürətlə hərəkət edir. We dream during this stage and we can't move at all probably to stop us from doing the action in our dreams. Biz bu fazada yuxu görürük və hərəkət edə bilmirik. Tamamilə hərəkət edə bilmirik. Mümkündür ki, bu da yuxudakı hərəkətlərimizi etməm etməməyimiz üçündür. Yəni hərəkətlərimizi dayandırmaqımız üçündür. Yoxsa əks təqdirdə bizim hərəkət əzələrimiz hərəkət edərdi. Yuxuda gördüyümüz hərəkətləri real həyatda da edərdik. Buradan baxırıq, how much sleep do we need to eat? Bu deyil. What happens when we sleep? Biz yuxulayarkən nə baş verir? buna yaza bilərik a2 olacaq digərinə keçirik an average person spends almost a third of their life sleeping ortalama bir insan həyatının 1/3-ünü yuxuda keçirir is it a waste of time bu vaxtın itirilməsidir yəni vaxtın körlanmasıdır scientists believe that when the heart and brain slow down the body is recovering after days work. Elm adamları inanır ki, ürəyin və beyinin sakitləşməsi bədənimizin gün ərzində görülən işlərdən sonra yenilənməsidir. They also think that REM sleep is important for memory and learning. Babies have twice as much REM sleep as adults. Onlar düşünürlər ki, REM yuxusu əhəmiylidir, yəni yaddaş üçün və həmçinin yetişkinlərdən daha çox yeni öyrənən uşaqlara 2 qat əhəmiylidir. Yəni REM yuxusu. Sonuncu, see, "On average, an adult needs about 7-8 hours sleep every day." Ortalama bir yetişkin Gün ərzində hər gün 7-8 saata yaxın yuxulamaaldır, yuxuya ehtiyac var. A baby needs 12-16. Körpələr üçün, bir körpə üçün 12-16 saat. In animal world, bats sleep for about 20 hours every day. Heyvanlar aləmində yarasalar gün ərzində hər gün 20 saata yaxın yuxulayırlar. But a giraffe sleeps for only 3 minutes or an hour per day. Ancaq bir zürafə gün ərzində gündə yarım saat və ya 30 sadəcə 30 dəqiqə yuxulayır. Buradakı baxırıq. B siri olacaq. Why do we sleep? Nəyə görə yuxulayırıq? Yuxulayırıq ki, bədənimiz özünü yeniləsin, istirahət etsin, ürəyimiz və beynimiz. Sonuncu C. How much sleep do we need a day? Gün ərzində nə qədər yuxulamağımızı ehtiyac olduğunu s soruşur. Bu da sonuncu olacaq C. Exercise 4. Read and find true false statement. Give your comments. Oxuyun və şərt düz açıqlamaları tapın və özünüzün şərhini verin. Açıklamasını da verin. One. Children should sleep 8-10 hours every day. Uşaqlar hər gün 8-10 saat yuxulamalıdırlar. Baxırıq bura. Uşaqlar 12-16 saat yuxulamalıdır. Qeyd edilir. False olacaq. Children should sleep 12-16 hours every day. Two on average people spend almost a third of their life walking. Ortaq bir insan həyatının 1/3-ünü yürüş, yürüşə keçirir. 1/3-ündən çoxunu yürüşə keçirir. Bu da səhvdir. Burada qeyd olunub. Ortaq bir insan An average person spends almost a third of their life sleeping. Yuxlamaqla keçirir ortalama bir insan həyatının üçdə birini. Bu da false olacaq. Three adults should sleep 7-8 hours a day. Yetişkinlər bir gündə 7-8 saat yuxulamaldırlar. Bu düzdür. Ortalamə 7-8 saat yuxulamaldırlar. True. For in stage 3 to 4 our body becomes less relaxed. 3-cü 4-cü fazalarda bizim bədənimiz daha az rahatlayır. Bu səhv olacaq. Baxırıq. 1-dən 4-cü fazaya qədər our body becomes more relaxed. Daha rahat olur. Bu da false olacaq. 5 giraffes sleeps more than bats. Zirafələr yararsalardan daha çox yuxulayır. Səhvdir. Zirafələr yarım saat yuxulayır. Yararsallar 20 saat. This false olacaq. Giraffe sleep less than bats olacaq. Six in stage 1 to 4 our muscles and heart rate slow down and our brain becomes more passive. Bu düzgündür. Baxırıq. In stage 1 to 4 more relaxeddir və davamında our muscles and heart rate slow down, our brain become less active. Bu da true olacaq. 7. REM sleep is important for memory. REM yuxusu bizim yaddaşımız için önemlidir. Bu da true'dur. Burada yazılıp, REM sleep is important for memory. Bu şekilde cevaplandırırız. Next exercise. Practice an interview. 5. Make an interview and perform. bir intervyu müsahibə hazırlayın və canlandırın. Rol alan Mehriban, Elnur. What happens to your heart in stage 1 to 4 of sleep? Yuxunun 1-ci və 4-cü fazalarında sənin ürəyində nə baş verir? Buradan baxa bilərik, mətnimizdən istifadə edərək yaza bilərik. My heart rate slowed down yaza bilərik bu şəkildə. Why is stage 5 called REM? Neye göre? Beşinci faza REM adlanır. The stage is called REM because yazabilirik. Our eyes move quickly in different direction in this stage. Bu fazada bizim gözlerimiz farklı yönlere sürekli hareket ettiği için beşinci faza REM adlanır. Why do we need stage want to four of sleep. 1-ci və 4-cü faza arası fazalar, yuxunun fazaları nəyə görə ehtiyac var? Burada da yazılıb, o da in stage 1 to 4 our body becomes more relaxed. Həmçinin our muscles and heart rate slow down and our brain become less active. Və burada da açıqlama verib, onu da oxuyaq. Then the heart and brain slow down the body is recovering after the day's work. Yəni 1-ci və 4-cü fazalar arasında ürəyimizdə döyüncüsü yavaşlayır, beynimiz dincəlir və bu da elm adamlarının inandığı kimi bildirdiyi kimi bizim bədənimizi yeniləyir gün ərzindəki gördüyümüz işlərdən sonra. Bu şəkildə cavab verə bilərik. What happens during REM sleep? REM yuxusu zamanı nə baş verir? Baxırıq. Our heart beats faster and our eyes move quickly in different direction. REM yuxu zamanı bizim ürək döyüntümüz sürətlənir və gözümüz fərqli yönlərə hərəkət sürətli hərəkət edir. Yəni göz qapaqları bağlı şəkildə bu baş verir. Why is our REM sleep important to us? REM yuxusu bizim üçün niyə görə əhəmlidir? Oxuyuruq onu. REM sleep is important for memory. Bizim yaddaşımız üçün əhəmilidir. How many hours should a person sleep? Bir insan nə qədər saat yuxulamalıdır? A person should sleep burada yazılıb 7-8 hours a day. 7-8 saat yuxulamalıdır. Bu şəkildə siz də dialoqları sual verərək və cavablandıraraq Diyaloglar, yarada, müsahibeler yarada bilirsiniz. Next exercise, exercise 6, work upon the following quiz and make your own. Aşağıdaki quiz üzerinde işleyin ve özünüzünkünü yaradın. Yani özünüzle bu cürə bir sual cevap testi yaradın. Kısa imsanı yaradın. One, where can you be found a, on a sunny day? Güneşli bir günde siz harada olur, olabilirsiniz. in front of tv with my favorite food in my hand əllərimdə mənim istədiyim qidalarla televizorun qarşısında out with my friend dostlarımla birgə çöldə to if you have to go upstairs what do you do siz yuxarı mərtəbəyə qalxdığınızda siz nə edirsiniz a i jog up the stairs mən pilləngənlərlə qalxıram I, b i i go directly to the lift mən birbaşa liftə gedirəm Surely, how do you feel about chocolate? Şokoladlarla bağlı nə düşünürsən? Chocolate makes life worse living. Şokoladlar həyatı daha pis edir, yaşamğı daha pis edir. I know it is not good for health and I avoid eating chocolate. Mən bilirəm ki, o sağlamlıq üçün yaxşı deyil və o yeməkdən çəkinirəm. Şokoladlı yeməkdən çəkinirəm. For, how often do you take exercise? Sən nə qədər tez-tez məşq edirsən? A. at least three times a week for an hour. Həftədə 3 dəfə 1 saatlıq. B. now and then, but not on a regular basis. İndi və sonra, ancaq müntəzəm olaraq deyil. Bu suallara cavab verə bilərsiniz, həm də özünüz də sual yaradaraq onlara cavab şəklində iki variantda cavab şəklində yaradaraq özünüzün kuizini yarada bilərsiniz. Exercise 7. Write a paragraph why we need REM sleep. Niyə görə, REM yuxusuna ehtiyacımız var başlığında paraqraf yazın. Dərs 2 bu qədər. Digər dərslərdə görüşənədək, sağ olun.